kursuna May ayının 18'inden itibaren Azərbaycanda Bakı Sağlamlıq Mərkəzində ilk məntəqə yaradılıb və Rusiya istehsalı olan Sputnik V vaksininin də istifadəsi başlanır. Bu bizim vətəndaşlarımızın seçim imkanlarını artıracaq və bizim vətəndaşlarımız üçün yaradılan belə bir imkandır ki, hansı vətəndaş, hansı peyvənddən istifadə etmək istəyirsə, o peyvənddən də gedib istifadə edə biləcək. həngisidir. Çevit vaksininə bu gün üçün tələbat çoxdur və çoxsaylı istər elektron, istər telefon, istər birbaşa canlı növbələrlə insanlar bu vaksindən istifadə etməyə tələsirlər. Biz əhalinin nəzərinə çatdırmaq istədik ki, istədikləri anda istər elektron portal vasitəsilə randevu sistemi ilə, elektron randivi qatıla bilərlər. Hə, getmə ordan bir də gəl. <laughs>